Hamınızı xoş gördük. Saz söz axşamı bugün dastan gününə köklənib. Amma sıradan dastan gününə yox, Koroğlu dastanına, Koroğlu eposuna. Çünki Koroğlu eposu və Koroğlu obrazı Azərbaycan xalqının ən güvəndiyi dastan və obrazdır. Çünki bu qəhrəmanlığın, bahadırlığın və aşıqlığın da belə deyək ki, ən zirvə məqamları Koroğlu havalarını və Koroğlunun özünə bağlıdır. O səbəbdən də bugün Koroğlunun maraqlı bir qolunu sizə təqdim eləyəcəyik. Koroğlunun İstanbul səfəri. Bunun bir başqa adı da Nigar xanımın Çənlibelə gəlməyi şəklində aşıqlar tərəfindən ifadə olunur. Mən istədim ki, sizə bir məlumat verəm ki, böyük Koroğlu aşıqları olubdur. Aşıq Əsəd Rzayevdən, Mirzə Bayramovdan, İmran Həsənovdan, Qaraçıoğlu İbrahimdən üzü bu yana çox böyük Koroğlu aşıqları olub. Yaxın keçmişdə İsfəndiyar Rüstəmov öz gözünüzlə görmüşdünüz. Mahmud Məmmədov öz gözünüzlə görmüşdünüz. Ələsgər Tağıyev öz gözünüzlə görmüşdünüz. Onlar artıq dünyada yoxdular və biz zaman zaman Koroğlu xan aşıqları axtarırıq gözümüzlə ki, Koroğlu xan aşıqlardan kim var? Və mən xeyli düşünürdüm, bir də gördüm ki, Koroğlunun özü gəlib çıxdı. Və mən istədim ki, həmən Koroğlu obrazında gələn aşıq meydana çıxsın və Koroğlu roluna çəkilsin. Bugün sizin qarşınıza çıxan aşıq Koroğlunun özüdür. Yəni, ən azından səsinlə, nəfəsinlə və eşmə bığlarınla Koroğlunun özüdür. Aşıq Mirəli Mehdiyev, Kəlbəcər elindəndir. Onun yanında da duran bir Koroğlu balabançısı var. Koroğlu xan balabançıdır. Sərdar Məmmədli, əməkdar mədəniyyət işçisi. Sərdar sıradan bir balabançı deyil. O Koroğlu havaları bilindiyi kimi ən çətin havalardır. Onu ifa eləyən və mükəmməl şəkildə ifa eləyən bizim balabançımızdır və bugün gəlib ikisi bir yerdə Koroğlu xanlığa layiq bir dastanı təqdim eləyəcəklər və yenə də deyirəm, böyük ustad aşıqlar var idi. O ənənəni davam etdirib gələn bizim ustadlarımız var idi. Hətta Mirəlinin ustadı Dəmir Vəliyev də çox dəyərli bir Koroğlu xan aşıq idi. Allah ona da rəhmət eləsin. Mən istəyirəm ki, bu yol yenidən qanatlansın. Çünki Azərbaycan xalqına daimi qəhrəmanlıq, bahadırlıq, dövlətçilik düşüncəsini, torpaq hissini, vətən hissini öndə tutan bir deyək ki, düşüncə lazımdır, bir ideya lazımdır. O ideyanın çox daşıyıcıları var. Ən müxtəlif sənət sahələrində milləti ifadə edən ən müxtəlif istiqamətlər var. Amma onlardan biri bəlkə də ən mərkəzdə duranı Koroğlu obrazıdır və Koroğlu dastanıdır. O mənada Koroğlu xan aşıqlar, yəni məxsusi Koroğlu havalarını oxuyan aşıqlara, məsələn İmran Həsənov kimi, Əsəd Rzayev kimi oxuyan aşıqlara ehtiyac var və inanıram ki, Azərbaycan xalqı qadir xalqdır. O öz Koroğlu xanlarını bundan sonra da yetişdirəcək. Bugün biz Mirəlinin səsində, nəfəsində o incəlikləri görəcəyik və görək ki, onun ustadı Dəmir Vəliyevdən və Dəmirin də ustadı İmran Həsənovdan və ondan qabaqki böyük ustadlardan gələn Koroğlu ənənəsi hansı keyfiyyətlərlə bu gün də yaşamaqda davam edir. Balabançımız yəqin ki, hər cür dəstək verəcək və Koroğlu ilə bərabər irəliyə səfərin o biri məqamlarına da birlikdə gedəcəklər. Meydan aşıqlarımızındır. Buyursunlar. Size hardan haber vereyim Koroğlu'nun İstanbul seferinden. Koroğlu'nun igitliği bütün dünyaya zar olmuştu. Bir taraftan Nigar Hanım'ın güzelliği. Her bir Xotkar meclisinde, Paşa meclisinde Nigar Hanım eşidirdi ki Koroğlu'nun igitliği, Koroğlu'nun cesurluğu, Koroğlu'nun düşmanlara karşı nece cesaretli dövüştüğü. Bir könülden bin könüle Koroğlu'nu görmeye görmeye Nigar Hanım Koroğlu'ya aşık oldu. Bəli, Nigar xanım çox fikir elədi ki, Koroğlu'ya bir namə yazım. Ama ne tür namə? Naməni kim aparacak Çardaklı Çənlibelə? Günlerin bir günüydü, Nigar xanım öz qarabaşlarıyla baktı ki, şəhərdə, İstanbul şəhərində bir aşıq əlində saz gedir. Qarabaşlarına dedi, o aşığı çağırın saraya. Kim olsa o Koroğlu'dan haber olmalıdır, Koroğlu'dan hal olmalıdır. Aşıqlar bütün el məclislərində, şad günlərdə Koroğlu'dan danışır, Koroğlu'nun sözlerinden oxuyur. Qarabaşlar aşıq tununu saraya dəvət elədilər. Nigar xanım dedi, aşıq,
Görürüm yarından yasağından Təkəturman elinden gelirsen. Gelen görüm Koroğlu'nun dostusan ya düşmanı. Nigar hanım elbette ki dostu olaram. Bəli dedi aşık. Sana bir name yazacağım. Nameni vaxtında çardaklı çenli belde Koroğlu'ya getir. Nigar hanım ne yazdı? Başına ben diyorum ay koş Koroğlu. Eğer iyit sense gel apar beni. Yolunda kurbandı bu şirin zanım. Eğer iyit sense gel apar beni. Bəli nameni aşıqçunun çenli belə Koroğlu'ya çatdırdı. Diyerler çenli belə bir səda düşdü ki bir name gelifti ama ne namedi? Eşk name, məhəbbət name. Bütün dəlilər, bütün hanımlar her tərəfdən Koroğlu'nun başına yığıldılar. Bəli Koroğlu nameni oxudu. Dəlilər dedi Koroğlu icazə ver bu səfərə biz də gedək. Yox yox yox. Ay aşıqçunun oradan benim sazımı buraya getir. Görək bir sulduzu Koroğlu'yla Koroğlu götürüp dəllilere, hanımlara ne məzunum doxuyor. Gərək yar sevməyə özü tək edə tək edə. Müxənnət qəddin əyməyə özü tək edə tək edə. Dəmirçioğlu dilləndi. Ağa Koroğlu, xotkarın o boyda qoşunu, o boyda sərkərdələri, sən tək gedib İstanbul şəhərindən Nigar xarbi nəzür gətirəsən. Qulaq as Dəmirçioğlu, qulaq as. Polat libasına, düşə igid sorağına, yüzü düşmənin qabağına, ödü təhk edə təhk edə. Görək Koroğlu axırıncı xanəsin, ustad nə məzmununda oxudu.
girirəm haşa haşa, girirəm xotkarla savaşa, qırat döşləməyə paşa, özü təhk edə təhk edə. Köroğlu əmr elədi meytərə, meytər qıratı gəhərlədi, Köroğlunun huzuruna gətirdi. Köroğlu tərlan balası kimi qıratın belinə qalxdı, qatı yaydan ox çıxan kimi çənli beldən çıxdı. Köroğlu bir nə qədər yol gəlmişdi, artıq İstanbul şəhərinə çatdı. Şəhərə nabələn deydi Köroğlu. Dedi, bir adamdan, bir qorxçudan, bir dərmançıdan halı əhval olum görək, şəhərin girəcəyi, çıxacağı hardandı. Bəli əzizlərim, Köroğlu bir dəyirmançıya qonaq oldu. Salam baba, əleyküm salam. Baba qonağam, məni qonaq qəbul eləyərsən mi? Oğul qonağa da qurban, göndərən Allahına da. Bəli, Köroğlu qıratı dəyirmanında bir yerdə yer elədi, özü dəyirmançının dəyirmanına gəldi. Bir nə qədər söhbətdən sonra qoca baxdı ki, bu çox yaraqlı, yasaqlı bir igiddir. Amma yarağın yasağın üstündən bir saz taxıb. Oğul, sərkərdə desəm, sərkərdə oxşuyursan. Xotkara sahib desəm, xotkara sahib oxşuyursan. Amma bu sazınla mən bir baş açmadım. Niyə qoca? Dedi, bu yarağın, bu yasağın, bu qılış qalxanın üstündən bu nə sazdır? Və bir də denən görüm, bu şəhərə gəlməkdə sənin məqsədin nədir? Dedi, baba, icazə ver. Bir nəfəs almaz Köroğlusunla. Gör mənim bu şəhərə gəliş məqsədim nədir? Bərkidib yollarda yordum, düşmən qarşısında mərdanə durdum, adım rövşən igid çəllibəl yurdum, lasın oylağından gəldim, ha gəldim. Qoca elə bildi ki, şeir Köroğlunundur, aşıq Köroğludan oxuyur. Axırıncı bəndini görək nə məzununda oxudu. Köroğlunun qovğası, şər paşalarla cəngi davası, İstanbul şəhərində xotkar balası, niyər fərağına gəldim, ha gəldim. Oğul, oxmağın da gözəldi, narə çəkməyin də gözəldi. Deyərlər ki, dərmansının ustad bir qarısı var idi. Sazın, sözün, səsin eşitdi, özün getirdi Köroğlu olan yerə. Bu nə sazdı, nə sözdü? Dedi, qarı, qonaqdı, təkəturman elindən gəlib. Arada da Köroğludan oxuyur. Dedi, ay, birdən Köroğlunun dostu olar. Xotkar eşidər, öyümüzü yıxar. Qarı nənə,
İcazə ver, bir iki xanədə sənə söz oxuyum. Bir Misri havasından görək Koroğlu qarı nəniyə nə məzmununda oxuyur ki, hardan gəlmişəm, haraya gedirəm. Çəkdirdim bir cüt zəngi, uca dağ başında tutaram cəngi, qırıram Osmanlını, hindi, frəngi, İstanbulda qılıç sallam inşallah. Bala, yaman acıqlı oxuyursan, bəsə səni xətirinə dəyən olub. Bəsləmişəm qəhrində, gözəl görməmişəm yarın təhrində, cümə günü İstanbulun şəhrində xotkarı taxtından sallam. Karışmayın Koroğlu'nun işine,
Güc gəlləm düşmənin əlli yüzünə, quzğun qonar yağların leşinə səltənət sahibi ollam inşallah. Köroğlu İstanbul şəhərə gəlmək məqsədini qocuya və qarısına bəyan elədi. Ay qarı nənə, mən xotkar qızı telli nigardan ötürü gəlmişəm. Bu işdə mənə kömək eləsən, böyük səbəb sahib olarsan. Oğul, xotkar eşidər, sənin də yurdunu tarımar eləyər, bizim də. Qarı nənə, mən pis iş görmürəm ki, yox, yox. Bu işdə kömək eləməlisən. Qarı dedi, oğul, görürəm, çox yaxşı igidsən. Sənə bir işdə kömək eləyərəm ki, bugün cümə günüdür. Nigar xanım 40 incəbel qızdan güllü bağçıya gəzməyə çıxır. Əgər Nigar xanımı görsən, güllü bağda görərsən. Köroğluya bu söz lazım idi. Qıratı cövlana gətirib, tərlan balası kimi qıratın belinə qalxdı. O yerdə özün çatırdı ki, güllü bağçanın qarşısında bir bağman durub. Ay salam mələkim qardaş, aleyküm salam. Qardaş kimsən, nəsisən, bu bağçada nə gəzirsən? Dedi, mən xotkarın bağçasının aşığam, gözəlliyini eşitmişəm. İstəyirəm yaxından bir bağçanı görəm. Bağban fikirləşdi. Bunu buraxar bağçıya, əlindən xata çıxar, sonra cəlladının əlində qalar başı. Qardaş yox, Köroğlu əlin cibinə salıb, bağmanın ovcuna bir ovuş qızıl pul qoydu. Dedi bu şərtlə ki, çox gəzməyəsən. Bəli, Köroğlu güllü bağçıya icazəni bağmandan alıb, güllü bağçıya daxil oldu. Gələndə gördü ki, Nigar xanım 40 incəbel qızdan bağçada gəzir. Salam verdi, Köroğlu salamını almadı. Dedi, özü xotkar qızıdır, məni quldur hesab eləyir. Na, məni yazıb ki, gəl apar məni, indi də salam verirəm, salamımı almır. Bir cəngi Köroğlu ilə bir dəli narəy çəkəcəm. Əgər salamımı almasa, bunun atasının yurdunda tur pəkəcəm. Üstad, görək bir cəngi Köroğlu ilə Köroğlu nə məzmunda oxuyur. Salam almaz görüm kəssin salam səni. Axçasız pulsuz aşığam, pulum yoxdur alam səni. Digər xanım dedi, igid, kimsən? Sən bu baxsada nə gəzirsən? Qulaq asını, yar xanım, qulaq as.
dövlətim yox tökəm satam, xəzinəm yoxdur ağzın açam. Ələ aş, budu götürəm qaçam, çəlini belə salam səni. Nəyəm ən acıqlısan aşıq, qulaq asın, yar xanım, qulaq as. Baxçanın barısan, hansı dağların qarısan, Nigar Koroğlu yarısan, bilsin küllü aləm səni. Ədə sən Koroğlusan mı? Bəli, Nigar xanım, mən Koroğluyam. Sənin gəlmək nədir bu şəhərə? Dedi, gəlmişəm sənə aparam. Ay Koroğlu, Gülşan bağından bizi çıxartmağa sənin bir atın var mı? Bəli, Nigar xanım, Gülşan bağında qıratı bağlamışam. Nigar xanım dedi, gedək qırata bir tamaşa eləyim. Gələndə gördü ki, doğrudan da qırat, həqiqətən qıratdır. Güllü bağdan Nigar xanımı çıxartsa, qırat çıxardacaq. Dedi Nigar xanım, qıratın igitliyinə icazə ver bir xanə söz oxuyum. Üstad, görək bir ürbayı Koroğlu ilə Koroğlu qıratın tərifini nəzir oxuyur? Başında yel kimi əsən, bu günümdə mənə dirək qıratım. Üç günlük yolları bir günə kəsən, köhlən bəsləmişəm gərək qıratım. Yolların tozunu göyə qaldırar, müxənnət üstünü birdən aldırar, meydanın içində düşmən saldırar, onlar yeyəsinə dirək qıratım.
salar da Şaha vezre olan yeyesine yeydirey durar. Ha böyle bak vermez fatı yarana Şaha vezre olan yeyesine yeydirey durar. Boş Toroğlu konar olsa yehere Yağı düşmanları salar qəhərə, Bac verməz xotkara, şaha, vəzirə, Onlar yeyəsinə dirək qıratım. Nigar xanım, bir gülmək güldü. Nigar xanım, niyə gülürsən? Ay Koroğlu, indi məni Gülşan bağına aparmağa aparırsan, indi denən görüm, mən xotkar qızıyam. Mənim xəzinəm, sədrəcəmim, qarabaşım, qulum, naibim, mənə xotkara layıq, baxa bilərsən mi, yoxsa yox. Ay Nigar xanım, qulaq as, bir xanədə söz oxuyum. Görək, Koroğlu müxəmməsindən götürsün, görək, Koroğlu nə məzlumda oxudu. Başı sənli olar, sənsiz olar. Cəhd elə bir işdə tapıl, sənli olar, sənsiz olar. Tək gərək ərəllər isa tək gərək gözəllər isa tək gərək telli dolar telsiz dolar ay Koroğlu səndən soruşdum ki deyin görüm xəzinən qızıl ambarın var mı mənə xotkar qızı kimi baxmağa qulaq as ay Nigar xanım qulaq as Hey!
at olsa, Polat'tan da katı olsa, bir igidin əsli olsa, pullu dolar, pulsuz dolar. Bəli, Koroğlu Nigar xanımı qızıl quş kimi qıratın tərkinə götürdü. At kaman kimi yığılıb, yayoq kimi açılıb, qatı yaydan oxçan kimi İstanbul şəhərindən çıxdı. Deyərlər ki, güllü bağçıya bir vəlvələ düşdü. Elə bil qiyamət qopub. Xotkarın qızını qasırtdılar. Əmr olundu sədirzəmlərə, hər tərəfdən Koroğlunun arxasınca atlanıb at sürdülər. Bir nə qədər Koroğlu gəlmişdisə, dedi, ay Niyar xanım, dedi, bəli, dedi, biz durmalıyıq. Niyə? Dedi, mən səni belə aparsam, deyəcəklər ki, Koroğlu quldurdu, gəlib Xotkarın baxçasından Xotkarın qızını oğruyub. İndi burada qılıç salınmalıdır, şeşbər oynanmalıdır, nizə atılmalıdır. Bəli, dedi, ay Koroğlu, yolumuzu gedirik, niyə getməyək, dedi, yox, ay Niyar xanım. Mən Koroğluyam, mənim gittiyim öz yerindədir. Bir nə qədər gözləmişdilər, Xotkarın qoşunu özünü Koroğluya yetirdi. Koroğlu bir dəli narəy çəkib, özün vurdu qoşuna. Sağdan vururdu, soldan çıxırdı, soldan vururdu, qoşunu sağdan çıxırdı. Bir nə qədər döyüşdən sonra dəlilər fikirləşdi ki, ay, Koroğlu şükürlü gedibdi, Koroğludan xəbərimiz yoxdur. Gələ sanatdan ax, Koroğlunun arxasınca gedək. Bəli, dəlilərdən bir neçə dəstə atlanıb Koroğlunun arxasınca İstanbul şəhərinə yola düşdülər. Bu zaman Koroğlu baxanda gördü ki, döyüşün şirin vaxtında, qızğın vaxtında Nigar xanım ağlayır. Ay Nigar xanım, niyə ağlayırsan? Dedi, Koroğlu, təksən, səni öldürəcəklər, məni də. Bu vaxtı Koroğlu baxanda gördü ki, budur, Dəmirçoğlu, Bəlli Əhməd, Sabahlı narəsinin səsi gəlir. Üzünü Nigar xanıma tutdu. Ay Nigar xanım, dəlilərim gəldi, icazə ver, bir xanə söz oxuyum sənə. Ağa Koroğlu, döyüşün bu vaxtı saz mı çalıb, söz mü oxunar? Qulaq as, Nigar xanım, qulaq as. Ustad, götürsün görək burada Laçını havasından nə cür oxudu. Yarım geldi delilerim geldi. Xotkar kızı güzel yarım geldi delilerim geldi. Nigar hanım gördü doğrudan da her taraftan koşunu əhatə elədi. Nigar hanımın da yüzü güldü. Ay Koroğlu bir xanəsi. Düşmənim başım kişməyə, düşmənim başım kişməyə. Paşalar gətləyməyə, paşalar gətləyməyə, gəldi dəliklərim gəldi. Gəldi, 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 gəld
meydanda kılıç çəkməyə, düşmənin başın dişməyə, paşalar qəddin əyməyə, gəldi dəllərim gəldi. Görək, axırıncı bəndini Köroğlu nəcür oxudu. Gidin kesmez kovmasın, hemeşe yollar damasın, hemeşe yollar damasın. Karanlığın ey kaş balası. İgidin kəsməz qovğası, həmişə olar davası, Köroğlunun qoş balası, gəldi dəlilərim gəldi. Dəlilər özünü qoşuna yetirdi, heç kimi aman vermədi, leş bir yana, baş bir yana, qoşunu deyərlər, öz sayından indirdi. Bəli, Köroğlu dəlilərə dedi, atlanın, çənli belə gedirik. Nigar xanımın çənli belə gəlmək müjdəsi, çənli belə çatsın. Dəlilər bir neçəsi, Köroğludan dəlilərdən qabaq, Çəlli belə böyük müjdə yetirdi. Bəli, məclis quruldu. 40 gün, 40 gecə burada toy olundu. Məclisin sonunda ustad Aşıqcunun sazı götürdü. Görək, baş müxəmməsinə nəzir oxudu. Hem gelmeyi hem kaçmayı
senin yoldaşın ol. Yoldaşın ey nazlı gelin, münezzehen dağlı gelin, asıldın ey yahan bendim, ele bildim ey yazlı gelin, ey bahar yazım. Susman avalım, eşitin yazım, aç bolları sal boynuma demek ne lazım. Oynatsın ey bolmazıma, şamam atay serperi, şamam atay serperi. Bununla da Koroğlu'nun dastanı sona çattı. Sağ olun, var olun, sağlıkla kalın. Var olun Koroğlu aşıkları. Mən Koroğlu aşıkların sözünü ona göre deyirəm ki, Serdar da Koroğlu aşık için bir balabançı aldı. Bu havaları her sənətkar bilmir, her balabançı bilmir. Yani benim uşaqlıqdan tanıdığım Abbas İsmailovun havalarıydı, balabançı kimi. Ve İmran Həsənovun. Hatırlayıram ki, 8 ya 9-cu sinifdə oxuyurdum. İmran Həsənov bizim kənddə bu dastanı Abbas kişi ilə birlikte danışmışdı. Ve o mənzərə yeniden gözümün qabağına geldi. Ve gördüm ki, Əsəd Rzayevdən, Mirzə Bayramovdan, Qaraçıoğlu İbrahimdən, Üzübəri, İmran Həsənov, Çapıq Aslan, Murat Niyazlı, Çopur Ələskər. Bu böyük sənətkarların hamısı yeniden gözümün qabağına keçdi. Bir çox məqamlarda Əkbər Cəfərovu da gördüm ki, Əkbər Cəfərov Koroğulları və xüsusən də Müxəmməd hissəsində Əkbərin izlərini də gördüm. Bu çox əhəmiyyətli bir məsələdir ki, böyük ustadlar, onlardan gələn sənət ənənəsini ikiniz də qoruyursunuz, yaşadırsınız. Mən həqiqətən Sərdərin ifalarını gördüm ki, Abbas İsmailov nə qədər dəqiqliklə yaşadır və öz sənətində göstərir. Koroğlu aşığımıza gəlincə, onun ifa tərzi, çalğısı, oxusu, oxu tərzindəki Koroğlu gedişləri həqiqətən də o böyük ustadlar. Mən məsələn Əsəd Rzayevi görməmişəm, amma İmran Həsənovu gözümlə görmüşəm. Əkbər Cəfərovu gözümlə görmüşəm. Yəni o yolu çox dəqiq mənimsəyib, onun ustadı Dəmir Vəliyev də o böyük ustadan götürmüşdü. Bu da Dəmir Vəliyevdən eyni keyfiyyətləri götürüb. Mən düşünürəm ki, İmran Həsənov sağ olsa böyük ləzzət alardı bu ifadan. Yaxşı səsi var, yaxşı ifa tərzi var. Deyim ki, burada ona qədər saz havası təqdim olundu. Bu 10 havanın təqribən 8-i Koroğlu havası idi. Onun 6-sı, 7-si demək olar ki, ifa olunmayan havalar idi. Nəfəs olmaz Koroğludan tutmuşsa, Ürfai Koroğluya qədər, Döşəmə Koroğluya qədər. Elə havalar var ki, çox maraqlı və unudulmuş havalar idi. Yəni, Koroğlu ənənəsində bunları yaşatmaq lazım idi. Adətən bu cür ifaçılara keçmişdə Koroğlu xan deyirdilər. Uzun bir zamandır bizdə Koroğlu xan aşıq yoxdur. Mən ama... Sağ olun ki, üzr istəyirəm. Buyur Sərdar. Bu Koroğulları 90-cı illərdən, 90-cı illərin axırından bəri Rubai Koroğlu deyir, nəfəs almazdı, döşəmə çox. Bu Koroğulları doğrudan da oxuyan aşıq yoxdur. Bəli. İndi çox şükürlər ki, Mirəli qardaşımız sağ olsun ki, mənimsəyib. Bir de bizim şöhretimiz var, aşk şöhret, evet. Bilirsiniz. Bunlar ifa edilir ve ondan beri de ben de bu ifaçılıkta, yani bu balaban ifasında işletmemişim deyin. Hele biraz bilirsiniz, onsuz tamaşaçılar da bilir ki, ben zayıflamışım. Niye? 2015-ci ildən beri de biraz sayiyatım, bilirsiniz, xəstələnmişdim. İndi şükürler olsun ki, sizin sayenizde bu balabanı qaydım ben inşallah ifa edeceğim. Aşıqlarla və bir Koroğlu havalarını qaytarıb yerinə qoymaq lazımdır. İnşallah. Ustadlar bizə tapşırıb gedib. Çox sağ olun. Təşəkkür edirəm sizlərə. Mən günün birində Şöhrəti də çağıracağım. Şöhrəti də elə sən balabanla müşayiət eləyərsən ki, Koroğlu havalarını və Koroğlu qollarının davamı gəlsin. Yəni, təkcə bir dastan olmasın, bir qol olmasın. Bir neçə qolu yaradaq və Koroğlu ənənəsi yaşasın. Koroğlu ənənəsi aşığa böyük bir həvəs gətirir, coşqunluq gətirir, ekstaz vəziyyətini gətirir. Bu keyfiyyətlər olmasa temp zəifləyir, bəmlik aşağı gəlir və açıqda o lazım o keyfiyyətlər olur. O mənada mən Mirəliyə diqqət elədim və xeyli dərəcədə ürəkləndim. İstəyirəm ki, burada
Azərbaycan Aşıqlar Birliyinin bir diplomunu Mirəliyə təqdim edib. Zəhmət olmasa Mirəli gəl buraya mənim yanıma. Bu diplomda qeyd eləmişəm mən Koroğlu havalarını və Koroğlu dastanının təqdimindəki xidmətlərinə görə Mirəli bu diplomla, Aşıqlar Birliyinin bu diplomuna layiq görülür. Sərdar Əməkdar mədəniyyət işçisidir, o hər şeyə layiqdir. Ona da elə bil ki, artıqlamasınla bütün adlar verilib və həmişə də bizim üçün ustad olaraq qalacaq. Səni təbrik eləyirəm. Mən istəyirəm ki, bu diplom sənin gələcək inkişafında mühüm rol oynasın. Mən təşəkkür eləyirəm. Var olasan. Var ol. Koroğluğa layiq aşıqsan. Səsinlə də, görkəminlə də, hətta eşmə Koroğlu bığlarınla da Koroğluğa layiq bir aşıqsan. Var ol, təşəkkür eləyirəm. Var olun. Hər ikinizə təşəkkür eləyirəm. İnşallah zaman-zaman digər qolları da bu cür gəlib təqdim eləyəcəksiniz və biz də tamaşaçılarımızla böyük ləzzət alacaq. Hörmətli tamaşaçılar, bugün Koroğlu dastanının mühüm bir qolunu, Koroğlunun İstanbul səfərini sizlərə təqdim elədik. Bu dastanın ifasında Koroğlu xan aşığımız Mirəli Mehdiyevin və ustad balabançımız, ustad aşıq balabançımız Sərdar Məmmətlinin böyük rolu oldu. İnşallah zaman içərisində bu istiqamətdə axtarışlarımız davam eləyəcək. Çünki Koroğlu təkcə Azərbaycan çevrəsində deyil, Türkistan dünyasında, Anadoluda, İranda, Qazaxıstanda, Türkmənistanda, Özbəkistanda, Qalpakistanda, yəni bütün Türk dünyasında çox nəhəng bir sistemi olan eposlu, o mənada bu eposun, onun içərisindəki havaların, sözlərin yaşaması bizim üçün olduqca lazımdır. Çünki Koroğlu var olduqca bizim qürurumuz, bizim bahadırlığımız, bizim qəhrəmanlığımız, şücaətimiz hər zaman sizlərə çatacaq və sizlər də özünüzün könlünüzdə, ruhunuzda o dalğalanmanı yaşayacaqsınız. Yenidən xoş günlərdə görüşmək arzusundan. Sağ olun, sağlıqla qalın.